nəşrə baxırsınız. Həmkarım Ləman Ələşrəf qızının Kəlbəcərin işğal günündə hazırladığı reportaj bəzi insanların narazılığına səbəb olub. Üzdə görünməyən və sosial şəbəkədə özünü pəhləvan sayan bir qrup insan hətta həmkarımın ünvanına sərt tənqid hədlərini aşaraq təhqirlər də ünvanlamaqdan çəkinməyiblər. Amma Aynəsin arxivi var və müəllif həmin arxivə istinadən növbəti reportajını hazırlayıb. Qocalı qırğının istəyirdilər bizi qırsınlar. Yenə halal olsun İskəndər Həmidova. Elə onun köməyi ilə çıxırıq. Yaman yerdə axşamladıq, burada deyiblər. Kəlbəcərli bəzi ura patriotlar Kəlbəcərin işğalı ilə bağlı hazırladığım süjetdə özlərinin təhqir olunduğunu düşünür və aynısı üzr istəməyəcək təqdirdə məhkəməyə verəcəklərlə hədələyirlər. Bir dəqiqə qardaşlar, süjetin müəllifi mənəm və mən də nəzərinizə çatdırım ki, uşaq deyiləm. Kəlbəcərin işğalı mənim jurnalistikada təhsil aldığım və mətbuatda ara sıra yazılarla çıxış etdiyim dövrlərə təsadüf edir. Üstəgəl süjetimdə də xatırlatdığım kimi dost doğma qardaşım məhz Murov yüksəkliyini qoruyurdu. Topçu idi. O nələr nələr danışmırdı. Onun danışdıqları o zaman mənə yuxu kimi gələ bilərdi, amma aynısının arxivi elə bir yerdi ki, oradakı kadrlara baxanda adamın yuxusu qaçır, sözün əsl mənasında. Buyurun, baxın və yaddaşınızı bir az da təzəliyin. Kəlbəcər bizim boynumuzdakı yük deyildi ki, onu qorumaq üçün Nəcməddin Sadıxov və yaxud bir qeyrisi üstünə düd vurmamış efrə verə bilməyəcəyimiz söyüşlərlə boynumuzdan belə itəliyəydi. Onu qorumaq hər bir Azərbaycanlının, hər bir döyüşçünün borcuydu. Amma biz Kəlbəcəri belə qoruduq, havaya və havayı yerə atdığımız güllə ilə. Bunun adı döyüşməkdirsə, Kəlbəcəri qorumaqdırsa, biz bunu etdik. Bunun əksini etdiyini düşünənlərin isə diqqətinə çatdırıram. Mən bu məsələdə kəlbəcərliləri xüsusi istisna saymamışam və saymıram da. Bilirəm ki, kəlbəcərlilər arasında da döyüşən çoxlu oğullar olub və inanıram ki, bugün onlar heç bu dırnaqarası patriotların arasında da deyirlər. Onlar zamanında vuruşublar və sözlə vuruşmağı yəqin ki, özlərinə sıxışdırmazdılar. Amma təəssüf, bəziləri tapılır ki, kəlbəcərsiz keçirdiyimiz 21 ildən sonra da məndə sığar iki cahan, mən bu cahana sığmazam ifadəsindədir. Nə baş verir əziz həmvətənlər? Bəlkə tarixi dəyişmək istəyirsiniz. Bəlkə düşünürsünüz ki, Kəlbəcər hələ də bizim əlimizdədir. Kəlbəcərin 21 ildir ki, erməndə olduğunu yaddan çıxartdığınızı zənn etməsəydim, heç bu sualda soruşmayacaqdım. Doğrudanmı sizə elə gəlir ki, Kəlbəcəri qəhrəmanlıqla müdafiə etmişik? Ruslar Stalinqradı müdafiə etdikləri kimi? İkinci Dünya müharibəsinin məğlubiyyətinin əsas səbəbi sizcə bu şəhər olmadımı? Almanlar 6 ay mühasirədə saxladıqları Stalinqrada ona görə bata bilmədilər ki, başına tökülən bombalara rəğmən əhali buradan çıxmaq üçün tükünü belə tərpətmədi. Biz isə tələm-tələsik bir misqal dilimizi tərpətməklə həmişə özümüzü günahsız çıxartmağa, özümüzə haqq qazandırmağa çalışmışıq. Çox zilə qalxmayın qardaşlar, aynısının arxivi belə kadrlarla doludur. Yəni biz ağzımızı açsaq, çoxlarının ağız dadı qaça bilər. Zənnimcə, bu indiki vaxtda heç kimə lazım deyil. Kəlbəcər isə hamımıza lazımdır, Azərbaycana lazımdır. Səhvlərimizi etiraf edək ki, gələcək nəsillər də onu təkrar etməsin. Heyvərimizi tərpətməmiş, yine çok kaldı. Çoktu. Çoktu. Öyle her elimde 10-15-20 hamısı kaldı.